Bugün Nizami Kino Mərkəzində Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi Azərbaycan Respublikası Kinematografçılar İttifaqının təşkilatçılığı ilə reallaşan Yeni Nəfəs 2 qısa metrajlı filmlər üçün ssenari müsabiqəsinin qaliblərini mükafatlandırma mərasimi keçirilib. Mərasimdə Azərbaycan Respublikası Kinematografçılar İttifaqının sədri Şəfiqə Məmmədova, İctimai Televiziya və Radio Yayımları Şirkətinin baş direktoru əməkdar incəsənət xadimi Cəmil Quliyev, yazıcı əməkdar incəsənət xadimi Natiq Rəsulzadə, kino rejissor və kinoşünas Ayaz Salayev, kinoşünas Ülvi Mehdi və digərlər iştirak ediblər. Tədbirdə müsabiqə haqqında məlumat verən Cəmil Quliyev bildirib ki, müsabiqəyə 100-ə yaxın ssenari təqdim olunsa da, onlardan yalnız 63-ü mübarizəyə qoşula bilib. Digər ssenarilər texniki qüsurlarına görə kənarda qalıb. Ümumilikdə müsabiqədə 43 müəllif mübarizə aparıb. Ssenarilər 5 nəfərlik münsiflər heyəti tərəfindən oxunaraq qiymətləndirilib. Ssenarilər münsiflərə kodlar vasitəsilə təqdim olunub və bunun əsasında da fərqlənən yazılar qalib gəlib. Bu müsabiqənin əsas məqsədi Azərbaycanda istedadlı, yaradıcı gəncləri aşkarlamaq, onlara dəstək vermək və ümumiyyətlə ölkəmizdə ssenari yaradıcılığının inkişafına təkan verməkdir. Qeyd eləmək istəyirəm ki, bu müsabiqəyə 100-dən çox bədii, qısa metrajlı ssenarilər daxil olmuşdur. Təxminən 48-ə yaxın müəllif müsabiqədə iştirak edir. Yəni ki, onlar öz ssenarilərini müsabiqəyə təqdim edir. Və müsabiqənin şərtlərinə görə 4 mükafat var, yəni Grand Prix mükafatı, birinci mükafat, ikinci və üçüncü mükafat. Əməkdar incəsənət xadimi Natiq Rəsulzadə müsabiqədə iştirak edən bütün müəllifləri təbrik edib. O bildirib ki, müsabiqəyə ssenari təqdim edən hər kəs müsabiqənin qalibidir. Ötən dəfəki müsabiqə ilə müqayisədə bu dəfə ssenarilər məzmun və marağına görə fərqləniblər. Kinematoqrafçılar İttifaqının sədri Şəfiqə Məmmədova müsabiqədə iştirak edən gənclərə təşəkkür edib və qaliblərə uğurlar arzulayıb. O əlavə edib ki, Kino İttifaqı gənc nəslin yetişməsində əlindən gələni əsirgəməyəcək. Sonda qaliblərə diplom və pul mükafatları təqdim olunub. Nailə İbrahim qızı Cəlil Rəcəbli, Səs TV.